hadise dalınca geldik. Ülkede birileri bir kazan karıştırdı. Kazan dibini karıştıranlar var. Bu çönçeğini almak lazımdı. O kazanın dibini kim karıştırır da? O kazanın dibini karıştıran çönçeğiyle hemen o adamın basıp iki gözünü de birleşikten çıkartmak lazımdı. Büyük mavuz organlar bu şeyleri tapmalıdır. İndi de tehdit Kanal 13'e, Kanal 13'ün rehberi Aziz Orucova yöneldi Aziz Konuşakçılar. Demek Aziz Orucova'nın bir tane statüsünü okuyorum. Çok maraklı bir şeydi. Günün akşam saat bu dakika WhatsApp'dayım. Saat 19.24'te Aziz Orucova bana yazdı. Kardeş biz buradayız. Gelsen haber ver. Kurvardayız. 19.24. Görün sonra ne başlıyor? Yani biz de normalde dünen kulvara inmeliydik. Aziz Orucu'yla ailelikçe biraz gezip hava almak için de balacanı da, o balaca gül balamızı, melek balamızı da ziyaret edilmek maksadından alınmadı, çatdırabilmedik ve biz görüşesi olmadı. Görün ne baş verdik? Dünen saat 19-19.30 radelerinde, elə hemen vaxtlarda, təsəvvür edirsin mi? 19.34 mu okudum ben? 19.24. Demek ki bizden derhal sonra Aziz Orucu indi yazıb. Ne yazıb? Baxın görək ne yazıb. Demek ki dünya saat 19-19.30 radelerinde ailelikçe şehre çıkıp sahil bağına tezce çatmıştır ki bize hündür boylu 30-35 yaşlarında bir nefer yakınlaştı. Ve evvelce uşağı öpürmüş gibi davrandı. Daha sonra mənə tərəf çöndü. Adımı evveller de sanki müxtəlif yerlerde defelerle adamı görmüşəm ama hatırlayabilirim. Mənə baxaraq soruşdu, məni tanıdın? Yox, tanımadım. Amma tanış gəlirsə. Mən səni yaxşı tanıyıram ama. Bəs sən kimsən? Bu uşaq olmasa bilərdim. Anlamadım. Hər şey qurban olsun uşağa. Allah sənin də balalarını qorusun. Mən Allah zat tanımadım. Ardınca Allah'ı təkid edib, mənə isə xəbərdarlıq etdi. Bir də belə eləsəniz, bilirsən nə olacaq. Bunu deyib çıxıb getdi. Bu adamın sifəti çox tanış gəldi, amma bunu ancaq küçədə, yolda gördüyümü düşünürəm. Mənim indiyə də kimsə ilə şəxsi münasibət zəminində belə problemim olmayıb. Bu adamı göndərən, tapşırıq verən, öyrədən kimdir bilmirəm. Bildiyim odur ki, ictimai yerdə, parkın ortasında, günün ortasında məni təhdid etdirirlər. Bu hadisə daha əvvəl olsaydı boş verərdim, amma Tofiq Yavruquluya, Bəxtiyar Hacıya və Aytən Məmmədovaya qarşı törədilən cinayət hadisələrinin davamı olduğunu düşünürəm. Məsələ ilə bağlı bir də belə etsəniz, bilirsən nə olacaq deyərək, məni təhdid edən şəxsin kim və hansı orqan tərəfindən göndərilməsi hələ də cəmiyyətimizdə kriminal unsurların hünərindən xəbər verir. Təbii ki, dırnaq arası. Tapılacağına və kimliyinin araşdırılacağına zərrə qədər inamım olmasa da bunu yazmaqla cəmiyyətimizi məlumatlandırmaq istədim. Mənə ağır verməyə qalxışan adamlar deyil. Mən öz iradəmlə xalqımın, hüququ, pozulanın, məzlumun haqqın yanındayam. Bütün enerjimi isə ölkəmin demokratikləşdirilməsinə, xaricdə olan və həsəd apardığımız mühitin ölkəmizdə qurulmasına, Azərbaycanımızın sabahının bu günündən daha yaxşı olmasına, gələcəyimizin firavan olmasına həsr etmişəm. Qısa olaraq bilin ki, nə etmişəmsə düz etdiyimi düşünürəm. İndiyə də, bundan sonra da davam edəcəm. Hər halda bu vətəni canından çox sevməyə dəyər və sevənləri də var. PPS, PSS imzalan sonradan sonra. Əminliklə deyə bilərəm ki, Hacı Məmmədovun əməllərini bu gündə kimlərsə davam etdirir. 1 milyon 200 min tirajı var, abunəsi var kanal 13. Azərbaycanın ən böyük internet televiziyası resursudur. Və bu resursda bu adamın əziz çox sakit, əziz çox təmkinli, ağıllı, doğrudandır. Yəni, mən əziz qardaşımdır, dostumdur. Yəni, adamlar, bu ölkədə bir Allahı söyənlər dəstəsi mi var? Mən bugün vaxtımı da danışdım, bu günün dünyasında Boris Johnson'u istifa etdirən, Joe Biden'in ağzını cıran, Trump'ı taxtından salan, Ümumdünya Səhiyyə Təşkilatını dünyanın üstünə qaldıran, yeraltı və yerüstü dünyaları idarə edən bu ən böyük qurbin sizin kimdir? Yox, evangelistlər deyil, yox, digər məsələlər də deyil, müsəlmanlar da deyil, bilsin ki, satanistlər.
Allah'ı tanımayan. Dünyanı idare eden, Allah'ı tanımayan dəhşətli bir zümrədir. Satanistlərdir, iblisə tapılanlardır, şeytana tapılanlardır. Onlar bizi günahlandırırlar ki, dinə tapılanlar dünyanı xaraba qoyur, biz onu düzəldəyəcəyik. Bu, Allah'a asi olanların, Allah'ı söyənlərin Azərbaycanca bir təşkilatı mı var? Talib Bağırzadə girilən o problemi yarattı mı? Gör, nazirliyin kulvarlarında Allah'ı sövdülər. Durduq yerdən elə bir problem yarattılar, onu da attılar İranın üstünə ki, bu İran. Bunu da biz bildik, yaxşı bir əzli kim edir? Əzli və İranlı. Kimdir bu adamlar ki, hansı cəsarətdir ki, bu gəlib balasının üzümdən öpmək istəyir? Balasınla təhdid edir, yəni balanı vuraraq mı deyirlər? Ürəkdə hər halda. Əzli onun yanındayır. Daxili İşlər Nazirliyinə, ölkənin dövlət təhlükəsizliyi xidmətinə və baş prokurorluğuna buradan müraciət edirəm. Mən də bir həmkarı kimi, bir dostu, qardaşı kimi müraciət edirəm. O dələduzu, o cinayətkarı və o Allaha söyəni tapmaq an məsələsidir. Əziz olacaq, dedi haradadır, sahil bağındadır. Hər yerdə təhlükəsizlik, təhlükəsiz şəhər kameralarını gözümüzün ortasına soxursun. Başımızı qaldırıb bu şəhərdə gəzə bilmirik. Zəhmət olmasa əziz olur, əziz olacaq. Dəvət eləsin Daxili İşlər Nazirliyi, əlaqədar qurumlar, gərəkdirsə dövlət təhlükəsizlik xidməti, gərəkdirsə baş prokurorluq. Anında o marşrutu çizsinlər və o adam hara gəlib, harada görüşüb əziz olacağına çox böyük ehtimalla televiziyalara düşüb təhlükəsiz şəhər kamerası. Adamı qısqıvraq yaxalayın, adamın arxasında kim durur, adam təlimatı kimdən alıb, mütləq Daxili İşlər Nazirliyinin strukturlarında və kulvarlarında dindarlara işgəncə verərək Allaha söyə-söyə mütləq olar bir təşkilat. Artıq belə çıxır yaxşı. Belə ola bilməz axı. Onu tapmaq, onun eşqalini çizmək, onun fotorobotunu hazırlamaq, onu yaxalamaq bir günlük işdir. Bir gün. Əziz oradan da xahiş edirəm ki, məsələni gündəmdə saxlasın. Kanal 13 vasitəsilə. Digər həmkarlarıma da müraciət edirəm. Siz bu məsələdə kənara çəkməyin, yaxanım. Baxın, harada bir söz adamı həbs olunursa, onun hamısı böyük bir olayın tərkib hissəsi. Biz qazanın içində qaynıyırıq. Yəni, bugün Əziz Orucova olunan hücum əvvəl Zeynalı yolunmuş salim. Mən orada olacaqdım. Mənim vaxtım olsaydı, vaxtında tutarsaydıq canlı yayını, mən orada olacaqdım. Deməli, o təhdid bizim ikimizə də yönəlir. Digərlərinə də yönəlir. Bu iş ara gedir yəni, hər yerindən duran vələduzunu Allaha söyləyəcək. Ha? Bu həssas təbəqə, həssas məsələdə mesajları verməkdə nə məqsəd güdürlər? Nəyi nəzərdə tutublar? Əziz orucuğu dəvət edin, məsələnin axırına çıxın, adamları cəzalandırın. Bəxtiyar Hacıyevi aparıb söyənlər, döyənlər cəzalandırılmaz. Tofiq Yaqubunun iki gözlərini vurub çıxaranlar cəzalandırılmaz. Aytən Məmməd oğlanın boğazına bıçaq çəkənlər cəzalandırılmadı. Bir gün başını üzəcəklər burada kimlərinsə, bu ölkə yer yerindən olmayacaq və onun qarşısında almaq mümkün olmayacaq. Siz görmürsünüzmüş Azərbaycanı ola parıdır, bilirlər. Bəs bizim hüquq mühafizə organları hara baxır? Mənim bu müraciətim Daxili İşlər Nazirliyinə, təbii başda prezident olmaqla dövlət ərkanına, edilmiş qəbul edilsin. Buradan 102-yə zəng vururam. 102-yə zəng vurmuşam elə bilin. Alın, nəzarətdə alın, kişi. Ya da bizə deyin, pılınızı, pırtınızı yığın, rədd olun, gedin bu ölkədən. Biz də başımızın çarəsini bulaq.